Dəyərli izləyicilərim, təqdim edəcəyim ev Abşeron rayonu Məmmədli qəsəbəsində yerləşir. 78 minə 2 sotdan artıq torpaq sahəsinin içərisində olan 3 otaqlı evlə gəlmişəm. Ev 100 kvadrata yaxındır. 2 sotdan artıq torpaq sahəsinin içərisində 7-8 daş kürsüdə, dairəvi qoşa daş, üstü də kəmərlidir. Padvalına, yuxarısına keçid var. Qupqurudur padvalı. Qazı, suyu, işığı hamısı çəkilib. Mərkəzi kanalizasiya sistemidir. Mətbəxdən də balkonuna çıxışdır. Hamısının sayğacı qoyulub, istilik sistemi kombidir, hər bir otaq xətti çəkilibdir. Burada mətbəxi yerləşir. Mətbəxdən balkonuna çıxışdır dediyim kimi. Geniş qonaq otağı, yataq otağı, növbəti yataq otağı. Evin də torpağında tərtəmiz çıxarışıdır, xüsusi mülkiyyət, fərdi yaşayış məntəqələri təyinatlıdır. Sanitar qovşağı sanuzeli, ikisi bir yerdə keramika, mərmər, qranit döşənib, özü də isti poldur. Qiymət 78 min manatdır, start qiymət olaraq göstərir. Real müştəriyə endirim mütləq şəkildə olacaq. Videonun sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.